Saygıdeğer, değerli soydaşlarımız, değerli yurttaşlarımız. Bugün yaz bayramının doğrultusundayız. Tam olarak dün Yel Çarşembesiydi. Bildiğiniz için Ot Çarşembesini, Su Çarşembesini biz geride bıraktık. Tam olarak önümüzde bir Toprak Çarşembesi kaldı. Toprak Çarşembesini ardından yaz bayramı gelecek. Özellikle bugün başkent Bakı'da, İncesənət Müzesi'nde baharın gelişi, yazın gelişi için bir konsert vardı. O konsertin aparıcısı Sayın Samuray Hanım. Samuray Hanım bugün o konsertten neler olacak bize anlatacak. Bildiğiniz için yaz bayramı dediğimizde Türk dünyasında, özellikle bütün Azerbaycan'da, bütün gelenekleriyle, göreneğleriyle, mahnılarıyla ve özelliği ve güzelliği. Yaz bayramında ne olacak? 2024'ten yaz bayramına gireceği. Azerbaycan çapında her yerde böyle bu akşamlar yazın gelişi için bir konsertler, etkinlikler, tedbirler vardı. Bugün İncesənət Müzesi'ne geldi. Birazdan sonra o konsert başlayacak. Bize Samuray Hanım neleri anlatacak? Hoş geldin Samuray. Hoş gününüz olsun. Mən çok bir daha sağ olun. Sizi salamlayıram ve karşıdan gelen bayram münasibetiyle sizi yüreğden təbrik edirəm. Bütün Azərbaycanlılarını yüreğden təbrik edirəm. Bugünkü konsertimiz bilirsiniz ki, Milli İncəsənət Muzeyində keçirilir ve Beynəlxalq Muğam Mərkəzinin təşkilatçılığı ve tabii ki, xüsusilə də Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin təşkilatçılığı ile keçirilir. Ve bugünkü tədbirimizin adı Elimizə Bahar Gəlir adlanır. Bugün Beynəlxalq Muğam Mərkəzinin solistlərindən ibarət müşayiətçilər, yəni ifaçılar iştirak edəcəklər. Onlar deməli tarda Rüstəm Müslümov müşayiət edəcək. Hər vaxtınız xeyir olsun. Mən sizi və dünya Azərbaycanlı hər kəsi ürəkdən təbrik edirəm. Bugünkü tədbirimiz bildiyimiz kimi Milli İncəsənət Muzeyində keçirilir. Təbii ki, xüsusilə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi və Beynəlxalq Muğam Mərkəzinin təşkilatçılığı ilə keçirilir. Tədbirimiz Elimizə Bahar Gəlir adlanır. Bugünkü tədbirimizdə Beynəlxalq Muğam Mərkəzinin solistləri iştirak edəcəklər. Təbii ki, onlardan mən istərdim bir neçəsinin adlarını sizə sadalayım. Könül Xəlilzadə, Mirələn Mirələmov, Alma xanım Əhmədova, daha sonra Nisbət Sədrayeva və digər musiqiçilərin və yaxud da müğənnilərin, ifaçıların adlarını çəkə bilərəm. Təbii ki, tədbir boyu bahara həsr olunmuş şiirlər səslənəcək və təbii ki, müşahidçilərimiz də Beynəlxalq Muğam Mərkəzinin solistlərindən ibarətdir. Təbii ki, onlar mütləq şəkildə ki, bizim Beynəlxalq Muğam Mərkəzinin bir daha qeyd etdiyim kimi solistlərindən ibarətdir. Tarda Rüstəm Müslümov olacaq, kamançada Elnur Salahov, nağarada Siyavuş Kərimov, bəli, unuttum, siz mənim yadıma saldınız. Qoşa nağarada Saday Bədəlov, qanunda Məhda Məhəmmədəlizadə və kamançada Elnur Salahov. Özəlliklə yaz bayramının doğrultusundayıq. Dündəki Yel çarşəmbəsiydi. Bu çarşəmbələri nə yaptınız, nə etdiniz? Təbii ki, öz adət-ənənəmizə uyğun olaraq, hər bir milli dəyərlərimizə üstünlük verərək bütün hər bir şeyi icra etdik. Çalışırıq da ki, devam edək. Bugün bu akşam Samuray böyle Azerbaycan'ın milli geyimindədir. Deyə bilərik ki, bahar kızı ve bir daha parçası. Bəli, bəli. Təşəkkür edirəm sizə. Minnətdaram. Bütün əməyinizə sağlıq deyirəm. Her zaman var olun. Bayramınız mübarək olsun. Değerli soydaşlarımız, yine de bizden ayrılmayın. Bilirsiniz ki, yaz bayramı, yaz bayramı ne demek? Bütün gelenekleriyle, görenekleriyle, özellikleri ve güzellikleriyle. Özellikle elimize bir yaz bayramı gelir, Oğuz bayramı gelir. Türk dünyasında, bütün Azerbaycan'da, her yerde yaz bayramı dediğimizde Oğuz ellerin bayramıdır. Bayram dediğimizde zenginliğimizdir, varlığımızdır. Bu akşam bir konsert olacak, çeşitli okuyanlarımız olacak, çeşitli çalgıçılarımız olacak. Onları biz, çekilişlerimiz olacak, onları biz ANTV'den dünya Azerbaycanlılara yansıtacağız. Saygılarımı, sevgilerimi sunarım. ANTV aparıcısı Elyaz Yeken Əsənqal. Saygıdeğer, değerli soydaşlarımız, değerli yurttaşlarımız, başkent Bakı'da, Azerbaycan İncesenet Müzesi'nde bu akşam bir konsert var. Bu konsertin adı Yazın Gelişi. Yazın Gelişi ne demektir? 2024'ten yaz bayramına gireceği.
Azərbaycan çapında hər yerdə, özəlliklə Türk dünyasında yaz gəlir, bayram gəlir, il bayramı, Oğuz bayramı. Oğuz bayramı, yaz bayramı gələnəkləri ilə görənəkləri ilə. Özəlliklə bu akşam İncisənət Muzəsində bir konsert olacaq. O konsertə qatılan ünlülərimiz olacaq. Özəlliklə Nisbət xanım. Nisbət xanım, yaz bayramınız kutlu olsun. Özəlliklə Azərbaycan geyimində belə yazın gəlişi deyə bilərik ki, yaz qızı, bahar qızı. Bu akşam nələr olacaq? İnşallah bu akşam Milli İncisənət Muzeyində Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə Beynəlxalq Muğam Mərkəzinin və həmçinin Milli İncisənət Muzeyinin birgə layihəsi olan Elimizə Bahar Gəlir adlı konsert proqramı ilə bugün tamaşaçılarımızın qarşısına çıxacağıq. Gözəl konsert proqramı hazırlamışıq. Həm bahar haqqında musiqilər, qəzəllər səsləndirəcəyik. Tamaşaçılarımıza inanıram ki, xoş ovqat, zövq verəcəyik inşallah. Həmçinin tamaşaçılarımızın da bayramını təbrik edirik. Allah süfrələrini, ruzularını bərəkətli bol eləsin inşallah. Özəlliklə bu axşam Nisbət xanım hangi mahnılar ilə yola çıxacaq? Mən bugün mərhum sənətkarımız Əlbaba Məmmədovun Gəl bizə yar mahnısını ifa edəcəm. Arxası isə Qəşəngdir mahnısını, bahar abu havalı bir mahnı olacaq, onu ifa edəcəm. Özəlliklə başqa oxuyanlarımız da olacaq, bəli, onlar da sizə eşlik edəcək, onların da adlarını saymaqda yararlı. Onlar Mirələm Mirələmov, gözəl ifaçılarımız, Aris Hüseynov, Almaxanı Məhmədli, Könül Xəlil Xəlizadə. İnşallah biz ifa edəcəyi bir yerdə, axırda da Qarabağ şikəstəsi ilə sonlandıracaq. Çox sağ olun, var olun, uğurlarınız bol olsun. Dəyərli soydaşlarımız, yenə bizdən ayrılmayın. Bu axşam İncisənət Muzəsində yaz bayramının doğrultusundaydıq. Dün yel çarşəmbəsi idi. Daha artıq torpaq çarşəmbəsinə girib yaz bayramını kutlayacaq. Özəlliklə bir 2024-ün yaz bayramının bir özəlliyi var. Qarabağlı bir Azərbaycanı kutlayacaq. Bilirsiniz ki, yaz bayramlarında hər zaman Qarabağ bizə bir misil idi. Daha artıq Qarabağlı bir Azərbaycanı yaz bayramı Arazın o tayında, bu tayında özəlliklə Türk dünyasında kutlayacağıq. Bayramınız kutlu olsun, hər gününüz bayramı olsun, hər gününüz toy olsun, hər gününüz düğün olsun. Saygılarımı, sevgilərimi sunarım. Antiva Partisi Elyaz Yekənli. Əsən qalın. Saygıdəyər, dəyərli soydaşlarımız, dəyərli yurddaşlarımız, yenə də başkənd Bakıda İncəsənət Muzəsində yaz bayramının doğrultusunda bu akşam İncəsənət Muzəsində bir yaz bayramının gəlişi üçün bir kutlama vardı. Burada bir etkinlik vardır. Bu etkinliyə katıldık. Yazın gəlişi nə deməkdir? Bilirsiniz ki, yaz bayramı gələnəkləri ilə, görənəkləri ilə. Bu akşam İncəsənət Muzəsində bir konsert var. O konsertin çalgıçılarından birisi Möhlət bəyin oğlu Rüstəm bəy, gerçəkdən atavala deyə bilərik ki, Azərbaycanın və özəlliklə Türk dünyasında tarıyla onların elə bir ifaları var, elə bir sunumları vardı ki, nə sözə sığar, nə qələmə sığar, nə kitaba sığar. Bambaşqa, bu axşam Rüstəm bizə nələri sunacaq və özəlliklə yaz bayramı üçün nələri anlatacaq? Xoş gəldin Rüstəm. Çox sağ olun Elyaz bəy, mən də sizə təşəkkür edirəm gəldiyinizə görə. Bugün Mədəniyyət Nazirliyinin, Beynəlxalq Muğam Mərkəzinin və Milli İncəsənət Muzeyinin dəstəyi ilə Baharın Gəlişi belə bir konsert layihəsi qurulub. İnşallah mən də bütün dünya Azərbaycanlılarının bütün həmrəli bayramını, Noruz bayramını təbrik edirəm. Çox sağ olun, var olun. Bu axşam Rüstəm bizə nələri çalacaq, nələri sunacaq? Bugün əsasən bizdə bayram əhval ruhiyyəsində mahnılar olacaq, bayramla əlaqədar mahnılar olacaq və xanəndələrimiz muğam müsabiqəsinin qalibləridir. Mirələm Mirələmov, Nisbət Sədrayeva, Könül Xəlizadə, Alma xanım Əhmədli, Ariz Hüseynov. Bəli, bunlar olacaq. Və özəlliklə kamançada kimlər olacaq? Bəli, musiqiçi yoldaşlarımı, sənət dostlarımı deyərdim. Kamançada Elnur Salahov, Nağarada Siyavuş Kərimov olacaq. Bizim gözəl balaban ifaçımız Rəfail Əskərovdur. Kanonda Məhda Məhəmmədəlizadə və Qoşa Nağarada Saday. Çox sağ olun, var olun. Dəyərli soydaşlarımız, yenə də bizdən ayrılmayın.
Azərbaycan çapında hər yerdə yaz gəlir, yazın bir gələn əhləri var, görən əhləri var. Hər yerdə yaz bayramı öz boyası ilə, öz rəngi ilə, öz özəlliyi ilə və gözəlliyi ilə. Özəlliklə bu axşam İncəsənət Muzesində nələr olacaq, bütün oxuyanlarımız, çalgıçılarımız nələri bizə sunacaqlar, biz onlardan çəkiliş edib ANTV-dən dünya azərbaycanlılara yansıdacaq. Saygılarımı, sevgilərimi sunarım. ANTV aparıcısı Elyaz Yekənli, əsən qalın. Saygıdəyər, dəyərli soydaşlarımız, dəyərli yurtdaşlarımız, yaz bayramının doğrultusundayıq. 2024-dən yaz bayramına keçəcəyik. Martın 21-i. Oğuz bayramı, yaz bayramı, özellikle dünya Azerbaycanlıların yaz bayramı ve özellikle Türk dünyasının yaz bayramı kutlu olsun. Başkent Bakı'da bugün İncəsənət Muzesində bu akşam yazın gelişi için bir konsert vardı. O konserte katılan değerlerimiz vardı, ünlülerimiz vardı. Bu akşam neler olacak? Bu değerlerimiz onlar anlatacaklar. Hoş gördük sizi. Hoş gördük. Özellikle yaz bayramının geyimiyle, Azerbaycan'ın milli geyimiyle bir neçə gündən sonra yaz bayramına girəcək. Yaz bayramı ne deməkdir, ne türlü onu kutlayacağız? Yaz bayramı bizim en güzel bayramlardan biridir. Yani bu bayramı her il, herkes çok güzel qeyd edilir. Evlerde hazırlık görülür. Yani bizim adetimizdir ki, yani her bir evde herkes hazırlaşır. Özellikle elinizde de bir qaval vardı, onu da hadi. Biraz yüksekte tutun. Yani her bir herkes bayrama hazırlaşır. Evlerinde şenlik olur, qonaqları gelir. Yani bu bayram çok güzel bir bayramdır, hakikaten bizim güzel bayramımızdır. Özellikle bu akşam siz nesilleri sunacaksınız? Bu akşam bizim değerli bestekarımız Ramiz Mirişli'nin bəstəsidir bayram axşamlarında. Onu ifa eləyəcəyəm bu axşam dəyərli izləyicilərə. Adınızı, soyadınızı? Xəlizadə Könül. Könül xanım. Bəli. Çox sağ olun, var olun. Siz sağ olun. Bayramınız kutlu olsun. Çox sağ olun. Yenə də yel çarşəmbəsi idi. Önümüzdə də bir topraq çarşəmbəsi vardı. Bəli. Özəlliklə dəyərli soydaşlarımız, yaz bayramı dediyimizdə yaz bayramı özəllikləri ilə və gözəllikləri ilə və incəlikləri ilə. Bu axşam el bayramı için, yaz bayramı için mahnılarıyla yaz bayramının karşılığına çıkırıq. Ariz Bey, Ariz Bey bugün neler bize sunacak? Hoş gördük sizi. Hoş gördük, akşamınız hayır olsun. Buradan bütün Türk dünyasına ve bütövlükdə Azerbaycanımıza salamlar gönderir ve baharın gelişi güzel gelsin inşallah. Bu günleri, bu tədbir de baharın gelişiyle düşünürüm ki, çok güzel bir tədbir keçəcək inşallah. Özellikle Ariz Bey bize neler sunacak? İnşallah Ələkbər Tağıyev'den güzel bir yaz geldi mahnısını ifa edeceğim inşallah. Ve Muvami'yle bir yerde. Özellikle dündeki yel çarşembesiydi. Yel çarşembesini ne türlü, hangi bir genelərimiz yine ne türlü bir özellik taşıdı? Elbette ki bütün bayramlar bizim için çok azizdi. O cümleden de yel çarşembesi. Mən ümumiyyətlə bu bahar gəlişində olan bu bayramları ümumiyyətlə bizim əsl yeni ilimiz kimi mən qarşılayıram ki, bizim əsl yeni ilimiz elə bu bahar bayramında olan bayramlardır. Novruzun gəlişi və o cümlədir. Özellikle yaz bayramına da bir Qarabağlı bir bayramı kutlayacak. Bildiğiniz təkin daha artık 2024'də yaz bayramı, bəli. Daha artık Qarabağ toprakları bizimdir. İnşallah. Onun da üzerinde bir vurgulama yapsanız çok güzel olur. İnşallah Qarabağ torpaqlarında bundan sonra da güzel günler bizi gözləyir. Biz həmişə o torpaqlar bizim için doğma torpaqdır ve doğma olarak da həmişə biz o torpaqla yaşayacağız. Çok sağ olun, var olun. Değerli soydaşlarımız, yine de bizden ayrılmayın. Bu akşam bu etkinliğe katılacağız. İncəsənət Muzesində yazın gelişi için, baharın gelişi için bir kutlama vardı. Burada bir konsert vardı. O konsertte değerli ünlülerimiz, değerli sənətçilerimiz bize neler sunacaklar. Bizden ayrılmayın, bizimle kalın. Saygılarımı, sevgilerimi sunarım. ANTV aparıcısı Elyaz Yekənli. Əsən qalın. Değerli soydaşlarımız, Başkent Bakı'da, İncəsənət Muzesində bu akşam bir etkinlik var. Bu akşam bir yazın gelişi için bir konsert vardı. O konserde katıldık.
Değerli ünlülerimiz özellikle o günlerde de Muğam Merkezinde Alma Hanım ile görüştü. Bu akşam da İncisənət Muzesinde bir konsert vardı. Bu akşam o konserde katılan Alma Hanım. Alma Hanım bu akşam bize hangi mahnılarını sunacak ve özellikle yaz bayramını ne türlü bütün Azerbaycan'a ve özellikle Türk dünyası başta olmak üzere neleri bize sunacak? Ne türlü ki diyebiliriz ki bu oxuyanlarımızın, bu müğənnilərimizin də bayramları onların səsləridir və özəllikləridir. Xoş gördük. Xoş gördük, hər vaxtınız xeyir olsun. Qarşıdan gələn Novruz bayramınız mübarək olsun. Çox sağ olun, var olun. Bu axşam nələr olacaq? Bu axşam Beynəlxalq Muğam Mərkəzinin və Azərbaycan Milli İncəsənət Muzeyinin birgə layihəsi olacaq. Yəni birgə gözəl bir təşkilatçılıq ilə konsert verəcəyik sənətçi dostlarımızla birgə. Ümidvaram ki güzel bir musiqili gecə olacaq. Özellikle hangi mahnıları sunacaqsınız? Mən bugün ifa edəcəm Məhəmməd Bağır Bağırzadənin repertuarından Yadıma Düşdü mahnısını. Çox güzel. Özellikle de ki, dünən Yel Çarşənbəsiydi. Yel Çarşənbəsindən de sonra Toprak Çarşənbə, sonra Yaz Bayramına girəcək. Bəli. Yaz Bayramını bir kutlar mısınız? Əlbəttə, biz Azərbaycanda Novruz xalqımızın qədim, ən qədim, ən keçirdiyimiz bayramlardan biridir. Adət-ənələrə uyğun olaraq hər il biz Novruzu çox yüksək səviyyədə keçirdərik. Dəyərli soydaşlarımız, özəlliklə bir Qarabağlı, bir Azərbaycanı yaz bayramı ilə kutlayacaq. Buna görə ki, Qarabağ bizim bir niskilimiz idi. Daha artıq gözlərimiz aydın olsun. 2024-dən yaz bayramına girəcək. Yaz bayramı özəlliklə mahnıları ilə, özəlliyi ilə, gözəlliyi ilə və duruşuğu ilə bütün erdem göstereceğiz. Buna göre ki yaz bayramı bizim varlığımızdır, bizim zenginliğimizdir. Bizden ayrılmayın, bizden kalın. Birazdan sonra konsert başlayacak. O konserte katılan değerli ünlülerimiz vardır. Saygılarımı, sevgilerimi sunarım. Saygıdeğer, değerli soydaşlarımız, değerli yurttaşlarımız. Bugün başkent Bakıda, İncəsənət Muzesi'nde yazın gelişi. Yok sana gül yer.
Thank you.
Saygıdeğer, değerli soydaşlarımız, değerli yurttaşlarımız, bugün başkent Bakı'da İncesənət Müzesində yazın gəlişi üçün bugün bir konsert vardır. Özellikle Azərbaycan çapında ve Türk dünyasında yaz bayramı, Oğuz bayramı üçün bir şənlik vardır, şənlik töreni var. Yaz bayramı gelenekleriyle, görenekleriyle neler bize sunmuş Oğuz illerinden bugüne dek diyebiliriz ki, Azərbaycan çapında yaz bayramı bizim milli varlığımızdır. Onun zənginliyi, gerçekten özelliği, gözelliği ve özellikle yaz bayramında mahnılarımız. Bu akşam İncəsənət Müzesində Azərbaycanımızın önlüsü Mirələm bize yaz bayramı için neler sunulacak ve özellikle Arazın ot ayına yaz bayramını ne türlü kutlayacak? Hoş gördük Mirələm. Hoş gördük. Ben de salamlayıram bütün otaylı butaylı Azərbaycanımızı, çok değerli xalqımızı, soydaşlarımızı, bu güzel bahar bayramlarını təbrik edirəm. Çok sağ ol. Arzu edirəm ki, her daim ocaqları yanar olsun, qazanları isti olsun. Bugün de bu İncəsənət Müzeyində her ay biz burada tədbirləri keçiririk ve bugün de bahar bayramına təsadüf edib. Xalqımızın milli bayramıdır, Novruz bayramı ve bu münasibətlə bir daha təbrik edirəm neçə güzel bayramlara. Özellikle bu yaz bayramının bir özelliği vardır. Bir Qarabağlı bir Azərbaycana bir giriş yapacağız. Buna göre ki, her il bildiğiniz təkim bir Qarabağ bizim bir niskilimiz idi. Özellikle bu 2024 çok düşerli oldu. Bilirəm ki, bu yaz bayramında da Qarabağ bölgelerine gideceğiz ki, Həkəri çayında diyebilirim ki, Şuşada, Füzulu'da, her yerde, Qarabağda da hardı, Mirələmin səsi gelecek. Neleri səsləndirəcəksiniz? Özellikle sevdiğiniz mahnılardan birisi. Tabii ki, her zaman seve seve səsləndirdiğimiz musiqiler var, xalq musiqiler var.
artık onları şövqlə, ürəklə ifa edirik. Ve bu yıl doğrudan da bir ayrı gözəlliyi, bir ayrı fəxri var həqiqətən bu bayramları keçirtməyimizin. Çünki bütün Azərbaycan olaraq biz bu bayramları keçiririk. Buna görə dövlətimizə, millətimizə borcluyuq. Şəhidlərimizin ruhu şad olsun deyirik. Qazilərimizə Allahdan can sağlığı. Ve həqiqətən çox gurur vericidir. Özəlliklə bu akşam bizə hangi mahnılara qonaq edəcəksiniz? Hangi mahnılar sizə? Bugün oxuyacağımız musiqilər Bahar Bayramına aiddir. Süfrələrə Şam düzün mahnını ifa edəcəm mən. Məhəmməd Bağır, Bağırzadənin mərhum sənətkarımızın bəstəsidir. Ve bizim sənət dostlarımız da hər birisi Bahara ait, Novruza ait musiqilər, xalq mahnıları ifa edirlər. Özellikle yaz bayramının doğrultusundayız. Bu aylarda bir konsertleriniz de olacak mı? Bundan daha başka. Konsertlerimiz, yəqin ki konsertlerimiz olacak. Çünkü bu silsilə, bu konsertler her ay kesilir. Bu İncəsənət Muzeyində her ay bizim tədbirlər kesilir. Beynəlxalq Muğam Mərkəzi ilə beraber, yəni biz onların deməli o mərkəzin solistləriyik, Beynəlxalq Muğam Mərkəzinin və hər ay burada bizim tədbirlərimiz olur. Özəlliklə bu ayın 16-sında bilirəm ki, Heydər Əliyev sarayında da bir ünlümüzün onun da belə yübləyinə katılacaqsınız, doğru mu? Orada mən iştirak edə bilmirəm. Tədbirlə qədər deməli Norveciyada olacağam, ona görə biz iştirak edə bilmirik, amma artıq mənim Allahdan can sağlığı diləyirik bir daha. Çok sağ olun. Değerli soydaşlarımız, bizden ayrılmayın, yine de bizimle kalın. Yaz bayramı ne demek? Yaz bayramı bütün gelenehlerimizi, görenehlerimizi, güzelliği, özelliği taşıyan bir bayramdı. Bu bayram doğrultusunda Araz'ın o tayında ve bu tayında bütün Azerbaycan'da özellikle Türk dünyasında yazın gelişi bir zenginlikti, bir varlıktı. Mahnılarıyla, özelliğiyle ve güzelliğiyle her yerde bütün tongallarıyla ve ne kadar da yaz bayramı üzerine danışsak o kadar da az getireceğiz. Saygılarımı, sevgilerimi sunarım. Antiva Partisi Elyaz Yeçen. Esen kalın. Ekber Tahir, Semet Vurgun. Yadıma düştü. İfa edir.
Beynəlxalq Muğam Mərkəzinin solisti Albaxanım Əhmədova. Thank you.